Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan istifadə etməklə sutka ərzində atəşkəs rejimini 20 dəfə pozub. Müdafiə Nazirliyinin mətbuat xidmətindən publika.az-a verilən məlumata görə Ermənistan Respublikası Berd rayonunun Çinarı kəndində yerləşən mövqeylərdən Tovuz rayonunun Ağbulaq kəndində, Krasnoselsk rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqeylərdən Gədəbəy rayonunun Zamanlı kəndində və atsız yüksəkliklərdə yerləşən Azərbaycan ordusunun mövqeyləri atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Göyarx, Çiləburt, Ağdam rayonunun Tağıbəyli, Mərzili, Füzuli rayonunun Qaraxanbəyli, Qorqan kəndləri yaxınlığında, həmçinin Tərtər, Ağdam və Füzuli rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqeylərdən də Azərbaycan ordusunun mövqeyləri atəşə tutulub.